Tanınmış müğənni İlahi İbadovanın toyu olacaq. Bu barədə sənətçi ATV-nin rəngarəng səhər verilişində məlumat verib. O, ikinci dəfə ailə quracağını və artıq üzüklərin taxıldığını bildirib. Müğənni Elşad Qarayev onun ifasını tənqid edən xalq artisti Ağadadaş Ağayevi duelə çağırıb. İfaçı bu haqda rəngarəng səhər proqramında deyib. O bildirib ki, Ağadadaş Ağayevi duelə çağırır. Ağadadaş Ağayevi duelə çağırıram, gözləyirəm. Öz mahnılarıma nə olub ki, Ağadadaşın mahnısını oxuyum? Bu işin axırına çıxmalıyam ki, mahnını mən özüm düz oxumuşam. Qeyd edək ki, Ağadadaş Ağayev necə deyim mahnısı da oxuyan Elşad Qarayevin ünvanına mahnılarımı ifa edirlər. Amma elə yanaşmalar var ki, bəziləri mahnılarımı oxuyur, adlarını çəkməyim. Elə oxuyurlar, elə onların yerinə utanıram. Elşad Qarayev mahnımı oxuyub, mahnını necə dəyişibsə, şur üstündə də sevgaha keçirsən və qayıdırsan şura. O isə başqa nəyəsə keçib. Elə bil gəzməyə gedib, evə qayıda bilməyib. Elşada ərkim çatır deyə deyirəm. Özünə də demişəm ki, düz oxu, sözlərini söyləyib.